kanalımıza müraciət edən şəhid anası Günçə Cəfərova bildirir ki, övladlarının 6 və 7 yaş olaarkən həyat yoldaşı Eldəniz Abbasovdan ayrılıb. İki övladını çətinliklərlə böyüdüb. 44 günlük müharibənin 41-ci günündə övladı Məhlet Abbasov qəhrəmancasına şəhid olub. Deyir ki, illər ərzində övladları ilə maraqlanmayan ata Məhlet Abbasovun şəhid olduğunu eşitdən kimi onun adından istifadə etməyə başlayıb, problemlərini işıqlandırıb, iş tələb edib və şəhidi ayırılan müavinətin bir qismini mənimsəyib. Kseniya Teferova bu vəziyyətin qarşısının alınması üçün kömək istəyir. Təfərratlar video reportajda. İki evladını tək başına böyüdən bir anaya. Hər bir əzabla, əziyyətlə e, uşaqların 6 və 7 yaşlarından bir başqa qadınla evlənib və başqa bir yerdə gedib hal-hazırda südçülük zavodunda yaşayan Abbasov Eldəniz Yuxarı Öyüzsüzlük kəndi Tovuz rayonunun Yuxarı Öyüzsüzlük kəndinin sakini Abbasov Tələtuz Abbasov Eldəniz Həsən oğlunun bizə qarşı mənim qüruruma və oğlumun ruhuna qarşı elədiyi hörmətsizlikləri başda bildirmək istəyirəm. Demək möhlət çətinliklərlə böyüdü. Mən tək ana olaraq Bir çox əziyyətlərlə çox qururlu, çox ləyaqətli, çox qoçaq iki dənə gözəl bala böyüdüm tək ana olaraq. Atanın heç bir nə maddi, nə mənəvi, nə e, heç bir vaxt evladına ürəyində ata sevgisini özünə yayındırıb bir dəfə olsun bu yecə dünyada 30 qəpiklik çörəyin bir dilimini evladına rəva bilməyən bir atadan şikayətimi bütün dünyaya və başda oturanlara bildirirəm. Möhlət e, Gəncə şəhərində 1-ci sinifə, Gəncə şəhərinin Sevinç qəsəbəsində 1-ci sinifə gedib. 2018-in 18-də 2018 məktəbini qotarıb, 2019-da möhlət e, əsceriyə gedib, Beyləqanda xidmətini eləyib. Beyləqanda çox gözəl xidmətini başa vurub, əskəri xidmətini gəlməyinə 3 gün qalmış Vətən müharibəsi başlayıb. Mama-dedə çox şükür dedi. Artıq sənə kömək eləmək vaxtım gəldi çatdı. Qardaşıma da denən oxusun. Mən gəlib işləyəcəm, sizə baxacağam. Mən də demişəm, sağ-salamat gəl. Sən, sən və bütün əsgərlər. Deməli, 4 dənə medalı var hal-hazırda. Füzulinin alınmasında, Hadrudun alınmasında, Xocavəndin alınma, alınmasında baş sürücü olaraq. Deməli, Vətən müharibəsi başlayanda Hadrudda e, fizoliyin alınmasında fizolidə gedən ağır döyüşlərdə, Hadrutda gedən ağır döyüşlərdə, ondan sonra e, e, daha bu alınan torpaqlarımızın indi mən üzr istəyirəm, unuda bilirəm, çünki fikrim deyil, amma bölgələrimizin alınan torpaqlarımızın hamısında neçə dənə bu Bu illər illər öncə o düşmənin taptağı altında olan torpaqların hamısında baş sürücü olaraq bir dəqiqə, bir saat dayanmadan, durmadan əsgər yoldaşlarımla, komandir yoldaşlarımla çiyin-çiyinə mənim oğlum döyüşüb. 40 44 günün 41 gününü, 41-ci gününü, Noyabr ayının 5-ini 6-sına bağlayan gecə səhərə yaxın axşam oğlumla danışmışam. Səhərə yaxın oğlum gecə daşaltı yoluna silah götürüb gedərkən Orda o daşaltı yolunu düşmən e, həm bizim texnikanı, həm öz texnikası ilə o yolu bağlayıb. Ora heç kim girə bilməyib. Orda mənim oğlum Okan Uralla girib qəhrəmancasına, cəsurcasına, mərcəsinə heç kimin girə bilmədiyi, dostlarının, o əsgər yoldaşlarının gözyaşlarını, ailələrinin analarının gözyaşını silərək özünü irəli atıb. Noyabr ayının 3-ü səhərdən axşama qədər aralıqsız olaraq danışmışıq, gecə danışmışıq. 4-ü, 5-i, 6-sı danışdıq. Mama dedi, e, maşınla dedi, silah götürürük dedi. Mən dedi, səndən danışaraq. Axşam danışdıq. Mən də xeylə ona quran oxudum. Xeylə çox özladım ki, indi o mən uşağıma zəng vuran da mənim telefonuma baxacaq. Səhərə yaxın mən oğluma zəng vurdum. Səhərə yaxın mənim oğlumun maşınını vurublar və e, Elə vuran kimi də e, maşında 3 nəfər olub, ikisini o mübtə, o atıbdı, o bombanın gücü. Oğlumu da qälpə başından dəyib, orada qan aparıb, elə orada şəhid olub. Mənə dedilər ki, yaralıdır. Amma mən anayam. Mən oğlumun şəhid olduğunu hiss elədim və mən mən dedim ki, mənə doğrunu deyin. Dedilər ki, oğluğunuz şəhid oldu. Çox ağır bir dövənlərdən keçdik. Çox ağır bir ağır bir günlər keçirdik. Oğlumu gətirdilər Gəncəyə 3 nömrəli valisada tər təmiz bayrağına bükülü. Mən özüm də olmadığıma görə Daşkəsən rayonunun daş, ümumiyyətlə Daşkəsən rayon komissarlığından da getmişdə oğlum əscəriyəyl ora gətirdilər Daşkəsən rayonunda. Orda mənim oğlumu dəfn elədilər. Və mən artıq o gündən bu günə qədər beynim artıq durub. İçində hiss eləmirəm. Söyüq bir həyatdır mənim ürəyimə oğlum kimi dolub. Evlad həsrəti, evlad ayrılığı bir başqadır ana üçün. Evladın dünyaya gəlişi cənnətdir, gedişi cəhənnəmdir deyiblər. Və mən bunu yaşayıram. 500 manat ayrılan təqaüdü axırıncı dəfə ata hardansa evladının şəhid olduğunu televizordan öyrənəndən sonra ata öz mənfəətinin dalına düşüb gedib ordan o müavinəti, o 500 manat təqaüdün Tovuz rayonunun icrasının əlinlə 250 manatını ata öz şəxsinnə ayırtdırıb alır. Dövlətdən istifadə eləyir, dövlətin mənfəətlərindən istifadə eləyir. Əl altından, ıı, şəhid adı altında, şəhid statusunu alıblar. Hardan veriflər bilmirəm. Atanın haqqında tutuklama həbsi var. Ondan sonra nənənin, babanın pensiyasından 40 manat, mən burdan üzümü dövlətə tutub səsənirəm. 40, 40, 80 manat e, təqaüdlə, 40 manat təqaüdlə deyim görüm iki evlad illərdi necə necə yaşadı, nətər yaşadı. Onu da o verməyib, nənəsin, babasının pensiyasından dövlət zorla onun əlindən çəkib, o iki uşağa pul verib. Əlavə dövlətin, e, deməli dövlətin atıya verdiyi qanunların hamısından qaçıb uşağımla maraqlanmayıb, uşağının heç bir məktəbdə dalınla gəlməyib. Ailə məni təqrir elir, həqaret elir. Ail səbəbi odur ki, 110 nəfər ailəni qaz çəkiblər, yalandan if yalan ifadə verərək. Şəhid burada yaşayır, şəhidin ailəsi burada acınacaqlı vəziyyətdədir. Qaz bina sütsülük zavodunda yal səf məlumat verərək, güya biz orada yaşamışıq, şəhid orada götürülüb, orada dəfn olunub, şəhidin anası orada yaşayırıq adımla, o qadın Mehbərə qadın, şəhidin anası olaraq da bloqerin qabağına çıxıb, mən şəhidin anasıyam, gizli bir şəkildə bu kameranı işıqlandırıb, 110 nəfər ailənin qazını çəkiblər, öz qazını çəkdirir, hər yerdə gedib iş tələb eləyir, pul alır, insanları aldadır. Aldığı o, oğlumun adından suyu istəyir imar olaraq istifadə edir. Ata gəlib demədi ki, oğul nə yeyirsək, bir cüt ayaqqabı almayan bir ataya, bir cüt şalvar almayan, bir dəfə olsun, ildə bir dəfə olsun bir başı çörəyinin bir dilimini evladına rəva bilməyən bir valideynə, valideyn də deməyim, ataya, laqeyt ataya Xahiş eləyirəm bu dövlət birancam təhsili. Adından istifadə eləməsin. Mən o uşağı necə şəraitdə, ağır şəraitlərdə, necə ağır şərtlərdə böyütmüşəmsə, uşaq pulu almamışam. Dövlətdən bir dənə yardımım olmuyub. O çöllərdə işləyərək iki bala böyütmüşəm. Mən xəstə olmuşam. Mən özümdə olmadığıma görə istifadə eləyiblər. Hal-hazırda binə sütçülük savodunda, sorçuflar, ana hanı, bloqerdən sorçublar, Elçin Ləmbəran iskidən. Bəli, bloqeri çağırıblar. Yəni bloqer Elçinlə Bəraniski Deməli Elçin Läbəraniski ni çağırıb, Elçin Läbəraniskiyə də bir dənə kağız göstərib ki, mən şəhid atasıyam. Elçin Läbəraniski də gəlib, o videonu çəkəndə heç bir kəlmə, o videonu çəkib 110 nəfər ailə işıqsızdır, qazsızdır, şəraitsizdir, şəhid atası burada yaşayıb deyəndə Elçin Läbəraniski niyə dönüb o məhə, o mahəllədən, o atadan, o anadan bir əfrə çıxardı və o kameranın özünə çıxardıb demədi ki, siz möhlətin nəisiniz? Möhlət burdamı yaşayıb? Axı mənim oğlum oranı tanımamışdı. Mən oranı bilmirdim. Elçin läbərənski, maddi və mənəvi umacağınız, dəstəyiniz nə idi ki, şəhidi böydən ananı çağırmadı zora. Bunun səbəbini xahiş eləyirəm mənə verin. 1. İkincisi 110 nəfər ailəyə sual verdinizmi ki, şəhid bu küçədən hansı tərəfdə görübsüz? Şəhidi bu küçədə görübsüzmü? Bə məən onları eşidəndə, bə məən də anayəm, bə mənim də isyanım, bə mənim də ağım fəryadım dünyaya yayılır. Mən Elçin Ləmbəraniskiyə üzümü tutub burdan deyirəm, siz düzgün kasıb bir ananı qıraqda qoyub nə vaxta ki mühlüqanlar mühlüqanları müdafiə edəcəksiz? Biz Gəncə şəhərində uçuq ilan qabıq qoymuş bir evdə qışın günündə titriyə titriyə ana bala ağlayıb oğl on yoxluğunu çəkəndə Allahdan qorxunuz heç olmadı mı? O atiya sual verdinizmi ki, bu ana hanı verdi sizə də niyə çıxıb demirsiniz ki, ata mənə dedi ki, ana budur. Ananı, ananın mənim şəhid anası yerinə Elçin müəllimə analığı göstəriblər. Mehriban xanım, siz qadınsınız, sizə səs dənirəm, üzümü tutub deyin görüm bu xəyanət, belə bir haqsızlığı insan olaraq, müsəlman olaraq Çölünüzün hansı tərəfindən keçsə o tərəfindən də xahiş edirəm mənim səsime səs verin. Bir ana olaraq, anağınızın xətirnə, anaсыз özünüzün xətirnə Bir məni də səslənin, mənim də müraciətimi dinləyin. Havaqdan bəri evladına baxmayan bir ata 40 manatca atasının pensiyasından zorla dövlət kälpətinin kimi əlindən aldığı o 40 manat pul havaqdan bəri şəhid atası adına layiq görüldü. Şəhid anası kimi məhkəməyə müraciət etmişik. Məhkəmələrimiz davam edir. İnşallah ədalətli bir məhkəmə çıxar. Əgər ata evladına bir çütəkkə almışdsa boynum qıldan incədir. Qeyd edək ki, kanalın 13 səsləndirilən fikirlərinə görə məsuliyyət daşımır. Qarşı tərəfi mövqeyini isə işıqlandırmağa hazırladı